Bu taze mobiller çıkan da benim de güzel. Alo. Alo. Kızım benim. Ha. Ne oldu? Ne? Hasan ağa battı. Batırdı. Kıza limonlar getti. Vaaay. Kıza kürmanın başına. Benim musibetimdi ki. Hasan ağa senin gigarın yansın. Kıza ben ne yiyeceğim? Kıza beni bu. Bu yanda bu saati. O yanda bu saati. Ben bilirim ne yiyeceğim. Ben şimdi bir hoydu hoyduya salayım. Bura cemaati yığayım. Görsünler ki ben benim. Akşi, alman içeride. Aa, Akşi, siz neler? Soruşum alman içeride. Nerede ki ne? Ne olur? Ne kışkırırsan burada? Ben kışkırıram. Ben soruşum ki alman içeride. Ha, nubeye durdu. Siz beni ele salmışsınız. Burada növbede ben kim olabilir? Bilmem de ben malı soruşum. Ben malı diyorum ki alman içeride verin de. Sana diyorum nubeye dur. Nubeye çatanda alver eylerik de. Beni ele salmışsınız. Aa. Sağ olun. Ben hele bir deli varım. Aşı gündüz. Слушай. Слушай. Almanya içiyedi. Ben nasıl? Yok özür dilerim. Diyorum Almanya içiyedi. Alma. Alma, alma. A, nöbeye durun da. Nöbe var burada. Bayağı da bana beye demiş. Nöbeye dur. Doğrudan. Akci nöbe. Arda gördün nöbe. Zola. Almer eləmək istəmirsiniz. Nöbəyə durun da, növbən çatanda alarsınız. Düşünən növbə bax, hey, mən əsəbləşdirən növbədə, bu nə deyirsən, gücə növbə. Sən mənə otursan Almaniyə. Əcəb elədin. Sən mənə alma, sən məni tanımırsın. Suşu, mən sənə deyirəm Almaniyə çək, tez dilinə, yoxsa səni də öldürəcəm, tez elə gidən. Qıza, alma istəsən növbəyə dur da, sən mənə alma otursan. Hadi alma da istəyirəm, istəyirəm, portal aldıysam, tez elə gidən, mənə qiymətində, gecikirəm axı, mən məktə gedmənim. Qıza, mənim beynim çöndərmə gilən, qıza. Beli oldu. Qoxmaram, kişi xeylağıyım, çakarım, şol borumu başıma. Abi, portağa var. Polkada, polkada, ay billa. Abi, neymişsin? Ana kaba, çayı tökerim, kurandı ben. Tamam, üstüne. Ay xanım. Oyna dursana. Aa, ne derdin? Alma alacağım, oyna dursana. Nöbet yanda. Kız ha. Kız ne nöbe? Ha burada nöbe mi var? Adam zaten yoktu. Biz nöbedeyiz, sen de nöbede. Kendisi görmüyorsun. Ay kade. Ay kardeş, habının nömer kilosu neçiyedi? Ha demir, ne kıymeti? Bir habının kilosu neçiyedi, eşitmişsin bu de. Adam o neçiyedi? Karsan. Dinende, dinende, neçiyedi? Karsan mı? Siz düşün benim, boşumu harap eylemişsiniz o. Olubdu o qədər. Gələn gələn deyir, olma ver, gələn gələn deyir, alma ver, satmıra. Ay, xız, nama tabi misin? Qırğın bu. Nə qırğına? Armut. Qədər sən bizə almanın kilosunu dedin mi indi? Alma yox. Mən istəyirəm də əlim çatmıyor. Xız, oyna qırqırım. Qədər. Ha, bu alma neçiyədir? Ha, bu portağal neçiyədir? Satılmıyor. Uçdu. Satılmıyor, boşa düşmüşsən. Sən nə danışırsan? Satmıram da, ooo. Deyirsən mi, deyirsən mi? Yoxsa bir də öldürəcək səni. Qıza, məni kim vurdu? Növbədə dur!